Beynəlxalq Futbol Federasiyası FIFA, Lina yaxşı futbolçusu adına 3 namizədi açıqlayıb. Unikal xəbər verir ki, bu barədə FIFA'nın rəsmi saytında bildirilir. Məlumata əsasən, 2021-ci ilin ən yaxşı futbolçusu adına Bavaryanın forvardı Robert Lewandowski, Liverpoolun hücumçusu Mehmet Salah və PSG'nin ulduzu Lionel Messi namizəd göstərilib. Bildirilir ki, sözügedən mükafatın qalibi yanvarın 17-ci keçiriləcək mərasimdə açıqlanacaq.